Keçmiş dövrlərdə xal gözəllik rəmzi sayılırdı. Lakin müasir dövrdə xal nəinki gözəllik rəmzi, hətta komplekslərə belə səbəb olur. Belə ki, ət xalları əsasən 35-40 yaşından sonra əmələ gəlir. Cavan insanlarda və uşaqlarda ət xallarına çox nadir hallarda təsadüf edilir. Bu kimi xallar dərinin müxtəlif yerlərində, xüsusilə boyunda, göz qapaqlarının üzərində, qasıq və qoltuq altı nahiyəsində qadınlarda süd vəzlərinin altında inkişaf edir. Ət xalları adətən müxtəlif səbəblərə görə immun sisteminin zəifləməsi fonunda stres, qadınlarda hamiləlik, klimaks dövrü yaşla bağlı əmələ gəlir. Nəzərinizə çatdıraq ki, bir çox insanlar bu xallardan qurtulmaq üçün müxtəlif vasitələrdən istifadə edir. Xalı lazerlə yandırmaq, sap bağlayıb qopartmaq kimi vasitələr insanlar arasında çox məşhurdur. Mütəxəssislər bildirir ki, bu vasitələr qəbul olunmazdır və bu kimi vasitələrdən istifadə sonrası həmin insanlarda ciddi xəstəliklər yarana bilər. Hətta xalların artmasına da səbəb ola bilər. Bildiyimiz kimi dərdə müxtəlif növ törəmələr, xal dediyimiz törəmələr ola bilər. Amma bunların hamısı ziyansız deyil. Bəzən bədxəstəli şişlərdə xal kimi özünü göstərə bilir. Yəni xaricdən baxanda normal xala bənzəsə də bu xalların mütləq diaqnostikası lazımdır. Əgər bədəndə yeni xallar törənibsə, formalarında dəyişiklik varsa, rəngində dəyişiklik varsa mütləq həkim dermatovenerologun qəbulunda olmaq lazımdır. Bu zaman dermatovenerologun ən böyük yardımcısı dermatoskop deyə bir aparatdır. Bu dermatoskopiya üsulu əslində unikal bir metoddur. Heç bir cərrahi müdaxilə olmadan xalların diaqnostikası, törəmələrin diaqnostikası aparılır. Əgər lazımdırsa müalicəsi olunur bundan sonra. Hal-hazırda illər keçdikcə dəridə yaranan bədxəstəli törəmələrin sayı artdığına görə hər bir insanın ildə bir dəfə olmaq şərti ilə dermatoskopik müayinədən keçməsi mütləqdir. Bu zaman erkən diaqnostika baş verir və daha rahatlıqla xəstəliklərdən qurtulmaq olar. Həkimin sözlərinə görə xallar bəzi hallarda orqanizmdə yaranan xəstəliyin xəbərçisi ola bilər. Belə ki, həmin xalları özünə kompleks edən və onlardan qurtulmaq istəyən insanlar öncə müayinələrdən keçir, həmin xalların hər hansısa bir ciddi xəstəliklə əlaqəsi olub-olmaması müəyyən olunur. Bədxəstəli törəmələr fərqli səbəblərdən yarana bilər. Burada genetik faktor ola bilər, günəş bədxəstəli törəmələrin, yəni qorunmamış günəş şüaları altında qalmaq yaranma tezliyini çox artıran amillərdən biridir. Biz əvvəllər xalları bəzən biopsiyaya şübhəli olanda göndərdik. İndi biopsiyadan qabaq bir öncəki pillə olaraq dermatoskopiya müayinəsi aparıq və artıq ehtiyac qalarsa şübhəli hallarda biopsiya olunacaq bu xallar. Qeyd edək ki, bu xalların əmələ gəlmə səbəblərindən biri də insan papiloma virusudur. Bu virus insanlar arasında herpes virusundan sonra ən yayılmış virus sayılır. Belə hesab olunur ki, insanların təxminən 70% bu virusa yoluxur. Virus cinsi və məişət yolu ilə keçir. Təəssüf ki, orqanizmə düşdükdən sonra virus burada həmşəlik qalır. Hal-hazırda bu virusu tam müalicə edən tibbi vasitələr yoxdur. Virus əleyhinə və immunitet möhkəmləndirən preparatların köməyi ilə yalnız bu virusun aktivliyini azaltmaq mümkündür. Həkimlər dərinin üzərində olan papilomaları xaric etməyi tövsiyə edirlər. Xüsusilə şişlərin travmaya məruz qalması riski yüksəkdirsə, tez-tez zədələnən papilomaların xərçəngə çevrilə bilər. Unutmaq olmaz ki, papilomaları dermatoloqlar müalicə edir. Papilomanın xaric etdikdən sonra xəstəyə həmçinin virus əleyhinə və immunitet möhkəmləndirən preparatlar da təyin olunur. Həkimlər papilomaların ev şəraitinə xaric etməyi tövsiyə etmir. Bu həm lazım olan effekt verməyəcək, bir müddət sonra papiloma bu yerdən yenidən əmələ gələcək, həm də təhlükəlidir ki, papilomanın xərçəngə çevrilməsi riski artır. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.